Həftənin sonudur və Azvision'ın şənbə buraxılışında sizi bu istiqamətlərdə düşünməyə dəvət edəcəyik. İlin ən vacib fərmanı, təhsil krediti fondunun yaradılması nə üçün belə deyiləcəyi qədər önəmlidir? Fırtına qabağı səssizlik. Ermənistanda sükut bitəndən sonra nələrin şahidi olacaq? Rusiyanı yenidən qapanmağa məcbur edən Hindistan ştamı nədir və dünya üçün yeni təhlükəyə çevrilə bilərmi? Gələcək prizmasından baxanda Prezident İlham Əliyevin 2 gün öncə təhsil tələbə krediti fondunun yaradılması haqda imzaladığı fərman nəinki həftənin, bəlkə də ilin ən vacib hadisələrindən biridir. Bu fərmanın iki tərəfi var. Birincisi, təhsil almaq yönündə olan sosial əngəlləri aradan qaldırmaqla ədalətin təmin edilməsi. İkincisi, öz gələcəyimizə kredit yönəltmək. Yəni, biz artıq insan resursuna təkcə yatırım qoymur, kredit də yönəldirik. Mən hətta üçüncü tərəfi də deyərdim, kredit anlayışının özünə ictimai münasibətin dəyişməsi. Azərbaycanlı təfəkküründə kredit deyəndə ilk növbədə ağla məişət xarakterli istehlak kreditləri, maksimum ipoteka gəlir. Çox nadir hallarda kiminsə ağlına gələ bilərdi ki, krediti bahalı telefona, maşına, cehizə deyil, təhsilə yaxud fərdi inkişafın digər atributlarına yönətmək olar. Yəqin ki, Prezidentin imzaladığı fərman bu maliyyə məişət təfəkkürlü şablonların da dəyişməsində böyük rol oynayacaq. Azərbaycanda bəzi bankların təklif etdikləri təhsil kreditləri mahiyyətcə adi istehlak kreditlərindən ancaq adı ilə fərqlənirdi. 4 illiyə və təxminən 13-15% ilə təhsil krediti əsla imkansız gənclərin təhsil almaq yolundakı sosial əngəlləri aşmalarına yardım eləyə bilməzdi. Halbuki dünya ölkələrində təhsil krediti təxminən 3-5% ətrafında olur. Azərbaycanda isə sosial həssas təbəqə üçün bundan da aşağı olacaq. Bu kreditlər çox aşağı simvolik faiz dərəcəsi olan bir kreditlər olacaq. Yəqin ki, söhbət 2% civarında, yəni çox kiçik illik faizi olan kreditlərdən gedir və standart paket var. Standart paket isə sosial həssas təbəqəyə aid olmayan digər tələbələr, öz hesabına təhsil olan digər tələbələr nəzərdə tutulur. Onların da faiz dərəcəsi İmayiçilər Şurası tərəfindən müəyyən ediləcək, Nazirlər Kabineti ilə razılaşdırmaqla ictimaiyyətə çatdırılacaq. Əlavə olaraq onu xüsusi qeyd eləmək istərdim ki, təhsil tələbə kreditləri veriləndə ilkin mərhələdə, yəni ehtiyacı nəzərə almaqla yanaşır, giriş balları da nəzərə alınacaq. Yəni, birinci mərhələdə tələbənin yüksək nəticə göstərməsi bizim üçün əsas şərt olacaq və o hər il və yaxud da İmayiçilər Şurası tərəfindən müəyyən olunmuş keçid balı da burada müvafiq qaydada və yaxud ümumi orta müvəffəq göstəricisi yuxarı kurslarda artıq tətbiq olunacaq ki, rəqabətliliyi də biz təmin edə bilək. Bütün bunlar o deməkdir ki, ailəsinin imkanı yoxdur deyə hansısa istedadlı gəncin təhsil ala bilməməsi kimi dramatik hallar tarixə qovuşur. Daha biz belə ürək parçalayan əhvalatlar eşitməyəcəyik. Bu addımla gənclərin gələcəyi, onların doğulduqları ailələrin sosial vəziyyətinin girovluğundan çıxarılır və öz əllərinə tapşırılır. Daha istedadlı gənclər ailələrinin maddi problemləri üzündən ölkənin gələcəyindəki yerlərini tutmaq şanslarından məhrum olmayacaqlar. Bu fərman məhz ölkənin gələcəyini layihələndirən sənədlər kateqoriyasına daxildir. Onu imzalayarkən dövlət başçısı gələcəyin mühəndisi vəzifəsini yerinə yetirib. Artıq biz dövlət olaraq orta müddətli gələcəyin belə incə detallarını fikirləşməklə məşğuluq. Halbuki, bəzi dövlətlərin, məsələn, Ermənistanın ən yaxın gələcəyi ilə bağlı da heç bir aydınlıq yoxdur. Bugün orada sükut günüdür. Amma belə görünür ki, bu sadəcə böyük səs-küydən qabaqki sükut fırtına öncəsi sakitliyidir. Ölkə öz tarixindəki bəlkə də ən vacib, gərgin, taliyə yüklü seçkiyə gedir. Amma vəziyyət dramatikdən çox tragikomikdir. İndiyə qədər baş verənlər seçki kampaniyasından çox absurd teatrını xatırladırdı. Bir tərəfdən 3 keçmiş prezident və hazırki başnazirin səlahiyyətlərinin icrası da daxil olmaqla ölkənin bütün siyasi elitası seçkiyə qatılıb. Amma digər tərəfdən bir-birini təhqir etməkdən, kapitulyant, oğru, korrupsiyoner kimi ittihamlardan və çox vaxt qırmızı xətti keçən təhqirlərdən başqa heç nə deyilməyib. Ölkə vacib yol ayrıcında durub. Gələcəyə gedən cığırı seçməlidir. Əsas məsələ budur, amma
heç kim ortaya gələcəklə bağlı dişə vurulası bir konsepsiya qoymur. Və bununla da sanki gələcəklərini özlərinin həll etmədiklərini göstərirlər. Digər namizədlərin hamısı xorla Paşinyanı kapitulyant və satqın adlandırır. Amma soruşulanda ki, siz özünüz hakimiyyətə gəlsəz, 10 noyabr razılaşmasından imtina edəcəksinizmi? Eyni qaydada xorla yox deyirlər. Onda sual çıxır. Əgər ikisi də zaten eyni şeyi edəcəklərsə, kapitulyantla qeyri-kapitulyantın, satqınla satqın olmayanın fərqi nədir? Bu sual Ermənistandakı seçki kampaniyasının dirəndiyi əsas dalanlardan biriydi. Seçki kampaniyası göstərdi ki, ölkənin siyasi elitasında heç kimin, heç bir cinahın, qüvvənin, şəxsin Ermənistanı vəziyyətdən necə çıxarmaqla bağlı aydın təsəvvürü və ağlabatan planı yoxdur. Seçkiyə 25 partiya və blok katılsa da onlardan ən yaxşı halda 4-5-i real oyunçudur. Əsas rəqabət isə ikisinin, Paşinyanın vətəndaş müqaviləsi ilə Kaçaryanın Hayastan bloklarının arasında gedəcək. Ermənistan qanunlarına görə parlamentdə mütləq yerlərin 54%-nə sahib partiya, blok yaxud koalisiya olmalıdır. İki əsas rəqibin isə hazırda heç birinin reytingi 30%-dən yuxarı deyil. Ona görə də seçkidən sonra indiki ikinci, üçüncü, hətta dördüncü dərəcəli görünən iştirakçıların siyasi bazarı qızışacaq. Əgər Şərəfin var bloku 7%-lik bariyeri keçərsə, böyük ehtimalla onun Kaçaryanla koalisiya quracağını söyləmək olar. Seçkidən sonra bir həftə müddətində heç kim koalisiya qura bilməsə, Paşinyanla Kaçaryanın rəhbərliyi etdiyi qurumlar ikinci tura adlayaraq bu dəfə tək-bətək duelə çıxacaqlar. O halda kim sadə üstünlüklərə qalib gəlsə, mandatların tələb olunan 54%-i ona çatacaq. Maraqlıdır ki, bütün seçki kampaniyası dövründə Paşinyanın reytingi də, mitinglərinin izdihamlılıq göstəricisi də Kaçaryandan yüksək idi. Amma kampaniyanın sonuna yaxınlaşdıqca Kaçaryan onu haqladı və sükut günündən qabaq İrəvanın Respublika meydanında keçirilən mitingdə açıq-aşkar üstələdi. Yerli ekspertlərin fikrincə, seçki qabağı yekun əzələ nümayişi olan həmin aksiyaya Paşinyan təxminən 21 min adam çıxardığı halda Kaçaryan 30 min nəfəri cəlb edə bilmişdi. Kaçaryanın reytingindəki artım dinamikasını izah etmək bir qədər çətindir. Güman ki, burada onun həm seçki qabağı təbliğat taktikası, həm özünü açıq şəkildə Rusiyanın adamı kimi büruzə verməsi, həm erməni kilsəsinin ona bir mənalı dəstəyi, həm də bir sıra yarı gizli faktorlar rolunu oynayıb. Məsələ ondadır ki, Ermənistanın daxili siyasətinə yarı kriminal elementlərin kifayət qədər təsiri qalmaqdadır və ölkənin ən varlı adamlarından olan Kaçaryanın biznes və kriminal aləmdəki əlaqələri sayəsində bu yeraltı resursdan istifadə etmək imkanı da var idi. Əlbəttə, Azərbaycanın da proseslərə təsiri az deyildi. Məsələn, bizim güzəştə gedərək mina xəritələrinin qarşılığında 15 təxribatçını azad etməyimiz Paşinyanın reytinginin qalxmasına səbəb olmuşdusa, Erdoğanın Şuşaya səfəri və imzalanan bəyannamənin doğurduğu elektoral qəzəb yenidən onu həmin xallardan məhrum etdi. Bütün bunların nəticəsi isə sabah bilinəcək. Bu seçki hər şeydən əlavə Paşinyanın taleyində həll eləyəcək. Sözsüz. Heç nəyə, o cümlədən də vaxtı ilə düşük hərəkətləri ilə bizi necə qıcıqlandırmasına və qəzəbləndirməsinə baxmayaraq, o kifayət qədər maraqlı, Ermənistanın taleyində mübahisəli, amma ciddi rol oynamış fiqurdur və adını hansı formada, hansı işarə altında olmasından asılı olmayaraq, artıq regionun tarixinə yaza bilib. Paşinyanın 2018-ci ildə məxməri çevrilişlə hakimiyyətə gəlməsi ilə başlayan və sonda gətirib bölgənin taleyini dəyişən 44 günlük müharibəyə çıxaran proseslər hələ uzun müddət təhlil olunacaq. Paşinyanı doğuran, ortaya çıxaran səbəblər də kifayət qədər maraqlıdır. Onun müharibədə faciəli şəkildə uduzmasına baxmayaraq, seçki ərəfəsində əsas favorit olaraq qalması da. Bütün bunlar ona görə belə alınır ki, Ermənistanda gedən proseslərə xarici amillər də daxili amillərlə paralel, hətta qat-qat daha artıq təsir göstərirlər. Və ancaq onların hər ikisini balanslaşdıran həllər heç olmasa bir müddət qalıcı ola bilər. Bu deməkdir ki, Ermənistanın daxili vəziyyəti regionda gedən geosiyasi mübarizəyə çox həssas reaksiyalar verəcək. Mübahisəli ola bilər, amma şəxsən mən düşünürəm ki, 98-ci ildə Paşinyanın ərik inqilabı deyilən məxməri çevrilişlə hakimiyyətə gəlməsi təkcə daxili siyasət məsələsi deyildi. Sabahçı seçkinin nəticəsi də təkcə daxili siyasət məsələsi olmayacaq.
Buna görə də onu mütləq bölgədə gedən ümumi proseslərin kontekstində nəzərdən keçirtmək lazımdır. Son günlər həm dünyada, həm də regionda gedən proseslər Ermənistanın vəziyyətinə və gələcəyinə təsir göstərə biləcək mahiyyətdədir. Çoxdan gözlənilən Putin-Biden görüşündən sonra Rusiya-Amerika qarşıdurmasının hərarəti bir qədər azalıb. Bu, onların Güney Qafqazdakı rəqabətində də özünü göstərəcək. Eyni zamanda NATO samitində Rəcəb Tayyip Erdoğanın həm Biden, həm də Macronla görüşləri Türkiyə-ABŞ və Türkiyə-Fransa vektorlarındakı gərginliyin mülayimləşməsinə səbəb olub. Belə vəziyyətdə Qərbin Güney Qafqazda Ermənistandan Türkiyə və Rusiyaya qarşı istifadə etmək planlarında müəyyən yumşalmalar mümkündür. Dolayısıyla onlar Rusiyanın öz istədiyi namizədə hakimiyyətə gətirməsinə ciddi şəkildə mani olmadan sadəcə kompromis variantları razılaşdıra bilərlər. Bu həftə İranda keçirilən prezident seçkisində şərti olaraq mühafizəkar sayılan qanadın nümayəndəsi İran Ali Məhkəməsinin sədri İbrahim Raisi qalib gəlib. İranda mühafizəkar və islahatçılar adlandırılan qanadların əsas fərqi qərblə dialoqa münasibətdə özünü göstərir. Mühafizəkar Raisinin seçilməsi o deməkdir ki, rəsmi Tehran Biden administrasiyası ilə münasibətlərin sıxlaşdırılmasına o qədər də həvəslə can atmayacaq. Bu da öz növbəsində Amerikanın Güney Qafqazda kifayət qədər ehtiyatlı addımlar atması və mülayim siyasət yürütməsinə təsirini göstərəcək. Çünki Erdoğanın 3+3 formatındakı 3 regional gücün ikisi Rusiya və Türkiyə ilə Amerika yenicə anlaşıb, biri İran ilə isə nüvə sazişini bərpa etməyə çalışır. Bu halda Ermənistan amilindən istifadə etməklə regional proseslərə saymaz yana müdaxilələr Vaşinqton üçün uyğun variant deyil. Amerika böyük ehtimalla 3 regional güclə daha çox hesablaşmağa çalışacaq. Bu isə Ermənistanın qarşıdakı dövrdə şimalla qərb arasında manevr imkanlarını xeyli azaldır. Amma yenə də Ermənistandakı seçkinin nəticələrini proqnozlaşdırmaq olmur. Birincisi, o sadə səbəbdən ki, bunun üçün əsas alət olan sosial sorğular Ermənistanda tamamilə diskreditasiya olunub. Onların hamısı feykdir və bir-birini istisna edirlər. Eyni gündə keçirilən 3 sorğunun biri Paşinyanın, digəri Kaçaryanın böyük fərqlə favorit olduğunu göstərir. Üçüncüsü isə bunların ikisini də inkar edirsə, onların heç birinə inanmaq mümkün deyil. Yəqin ki, sabah exit pollar da eyni dərəcədə fərqli və saxta nəticələr göstərəcəklər. Ermənilər hətta dünyada bu işdə ən güvənilən marka olan Gallup-ı da saxtalaşdırmağı bacarıblar. Məlum olub ki, onun yerli şöbəsinin rəhbəri biznesmen Armen Navasardyan Kaçaryanın komandasının üzvüdür. Bundan sonra Amerikanın Gallup International şirkəti Ermənistanın yerli Gallup-ının özünə heç bir aidiyyatı olmadığını rəsmən bəyan etdi. Nəticənin proqnoza yatımsızlığını şərtləndirən ikinci səbəb isə mümkün kinder sürprizlərin olması ehtimalının böyüklüyüdür. Sosioloqlar adətən bu faktoru heç sevmirlər. Bəzən seçki kampaniyası zamanı hər iki favoritdən bezən kütlə səsini heç kimin gözləmədiyi namizədə verir. Bundan sonra hökumətin qurulması məhz onun həmin o kinder sürprizin mövqeyindən, tələb və kaprizlərindən asılı vəziyyətdə qalır. Xarici faktorlara qayıtsaq, regionda maraqları kəsişən qüvvələr yəqin ki, Ermənistanda çox həssas tarazlıq üzərində qurulmuş parlamentin və ona uyğun koalisiya hökumətinin yaranmasında maraqlı ola bilərlər. Çünki bu halda qalib və məğlub olmur, sadəcə olaraq qarşı durma mübarizə uzadılır. Əlbəttə, Kaçaryanla Paşinyanı eyni koalisiyada təsəvvür eləmək hətta mümkün də deyil, amma biri hökuməti quranda digərinin proseslərə güclü təsir imkanına malik ana müxalifətə çevrilməsi, yəqin ki, indiki mərhələdə Rusiya ilə Qərb üçün kompromis varianta çevrilə bilər. Sabahki seçki növbədən kənardır və onun keçirilməsində məqsəd ölkəni müharibədən sonra yaranan siyasi qarşıdurmadan, hökumət və idarəçilik böhranından, etimadsızlıqdan xilas eləyib, vəziyyətə aydınlıq gətirmək idi, amma belə görünür ki, hər şey tamamilə tərsinə olacaq. İstisna deyil ki, bu seçkidən sonra əksinə Ermənistanda həm siyasi, həm də idarəçilik böhranı daha da dərinləşsin, qarşıdurma isə bir qədər də ağırlaşsın. Seçkidən sonraki günlərdə ayın 21-i, 22-si, 23-ü həm Paşinyan, həm də Kaçaryan eyni yerdə, eyni vaxtda mitinglər təyin ediblər. Bu artıq bəri başdan onu göstərir ki, gərginlik seçki ilə bitməyəcək, əksinə bir az da dərinləşəcək. Bu isə hamıya əlavə baş ağrısıdır. Hərçənd, Ermənistanda ciddi maraqları olan dövlətlərdən birinin, Rusiyanın hazırda başqa bir baş ağrısı da var.
Bütün dünyanın pandemiya ilə vidalaşmağa hazırlaşdığı, karantin rejimini zəiflətdiyi günlərdə Rusiyanın paytaxtında əksinə yoluxma görünməmiş sürətlə artır və yeni sərtləşmələr tətbiq olunmağa başlayıb. Günahkar isə COVID-19-un Hindistan ştamı adlanan yeni mutasiyasıdır. Hazırda Moskvada koronavirusa gündəlik yoluxma sayı gündə 10 min nəfərə çatmaqla yeni rekordlar vurur. Halbuki paytaxta 1,5 milyon insan peyvəndə olunub, kütləvi immunlaşma səviyyəsi isə 25%-dir. Yoluxmaların 89%-i Hindistan ştamı adlanan yeni mutasiyanın payına düşür. Bu isə vaksinlərin həmin mutasiyaya qarşı effektiv olmaması haqda şayələrə səbəb olub. Qərbdə Delta adlandırılan Hindistan ştamı həqiqətən də Wuhan virusu ilə müqayisədə daha aqressivdir. İnkubasiya vaxtı 2 dəfə azdır. Rusiyada ona yoluxanların sayı praktik olaraq bir neçə gündə kəskin sıçrayışla artdı. Bu virusa yoluxmağın simptomları fərqlidir. İyi bilmə itmir, öskürək olmur, əvəzində kəskin baş və qarın ağrıları çoxalır. Gəncləri və uşaqları da asanlıqla tuta bilir. Hindistan ştamına yoluxanların arasında xəstəxanaya yerləşdirilməsi zəruri olanların sayı Britaniya ştamı ilə müqayisədə 2,6 dəfə çoxdur. Ona görə son günlərdə Moskvada COVID xəstələri üçün yerlərin sayı sürətlə artırılaraq 20 min çarpayıya çatdırılıb. Bu ştama yoluxanların ənənəvi protokolla müalicəsi daha çətindir. Vaksinlərə gəlincə, onların Hindistan ştamına qarşı effektsiz olmasına dair heç bir elmi sübut yoxdur. Hərçənd Hindistan həkimlərinin dediyinə görə yerli Covaxin və Covishield peyvəndləri vuranların arasında yoluxanlar kifayət qədərdir. Amma bu iddia hələ ki elmi araşdırmalarla təsdiqlənməyib. Görünür, hər şey konkret vaksinin orqanizmdə yaratdığı anticisimlərin sayından asılıdır. Səmimi danışsaq, artıq koronavirusla bağlı mövzulara hamı müəyyən skepsislə yanaşır və çox da ciddi qəbul eləmirlər. Üstəlik, Azərbaycan da daxil olmaqla bir çox yerlərdə yoluxmaların minimuma enməsi, vaksinasiyanın sürətlə getməsi koronavirus qorxusunu tamamilə zəiflədib. Bunu nəzərə alanda Moskvadakı vəziyyət, orada nəyin baş verməsi xüsusilə maraqlı görünür. Söhbətin yeni ştamdan getdiyini, Rusiyanın bizimlə həmsərhəd ölkə olduğunu, üstəlik, iyunun 22-sindən Türkiyə ilə hava yollarını açdığını nəzərə alsaq, istər-istəməz müəyyən narahatlığın yaranması təbiidir. Digər məsələlər kimi bunu da diqqətlə izləmək, vaxtında düzgün nəticələr çıxartmaq və əlbəttə ki, hər zaman hər işdə möhkəm olmaq lazımdır. Möhkəm olun.